Xankəndində atışmanın səbəbi bilindi. Şok. Zəhmət olmasa videonu bəyənin fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Azərbaycanın Xankəndi şəhərində eşidilən atışma səslərinin haradan qaynaqlandığı məlum olub. Oxu24.com xəbər verir ki, bununla bağlı Qondarma Dağlıq Qarabağ Respublikası Prezidentinin mətbuat katibi Vahram Poğasyan açıqlama verib. Onun sözlərinə görə ötən gün Xankəndi sakini olan bir neçə sərxoş havaya atəş açıb. Vahram Poğasyan onların saxlanıldığını açıqlayıb. Qeyd edək ki, dünən Ermənistan mətbuatında Şuşadakı Azərbaycan hərbiçilərinin güya Xankəndi istiqamətində atəş açdığı barədə dezinformasiya yaymışdı. Ermənilərin Şuşa yalanı, məqsəd budur, deputat. Ermənilərin dezinformasiyayı yayaraq real mənzərəni manipulyasiya etmək siyasəti bu gündə davam edir. Bu səbəbdən ilk növbədə ölkədə fəaliyyət göstərən kütləvi informasiya vasitələri diqqətli olmalıdırlar. Hərbi müstəvidə müharibə bitə bilər, lakin informasiya müharibəsi bitməyib, əksinə daha da qızışıb. Bu sözləri Axaraz açıqlamasında millət vəkili Elman Nəsirov erməni diversantlarının Azərbaycan ordusunun Şuşada nəzarət etdiyi mövqeylərə hücuma keçməsi, haqda yayılmış dezinformasiya və ölkənin kütləvi informasiya vasitələrinin bu məsələni tirajlaması haqqında danışarkən deyib. O bildirib ki, bu kimi hallara yol vermək olmaz. İstər müharibə dövründə, istərsə də müharibədən sonra biz ermənilərin yalan məlumat yaymasını şahid olduq. Bu dezinformasiyanın yayılmasının iki başlıca səbəbi var. Birincisi daxili auditoriyada ruh yüksəliyi yaratmaq, ikincisi Azərbaycan ictimaiyyətində psixoloji təsir göstərmək. 10 noyabr tarixli bəyanatla müharibə bitsə də, informasiya cəbhəsində müharibələr davam edir. Bu məqsədlə kütləvi informasiya vasitələri silahı yerə qoymamalı, mübarizəyə davam etməlidir. Bu müharibədə kütləvi informasiya vasitələrinin üzərinə böyük yük düşür. Məşqə gecikirəm deyən oğlan şəhid oldu. 1990-cı il 20 yanvarda baş verən hadisəni bilməyən və məşqə gecikirəm deyib bütün ölkənin gülüş obyektinə çevrilən hamının qınadığı uşaq şəhid oldu. Oxu24.com ProPress istinadına xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilir ki, Vüsal Allahverdiyev vətən müharibəsində döyüşərkən şəhidlik zirvəsinə ucalıb. Tarixi bilməyənlər tarix yazdı. Tariximizin qürurlu bir parçası oldu. 2 gündə ikinci görüş. Generalımız Şurnuqda. Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəisi Armin Abazyanla bazar günü Şurnuq və Voratan kəndləri arasındakı neytral ərazidə görüşüb. Axaraz xəbər verir ki, bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Əli Nağıyev ilə Abazyan əsirlərin dəyişdirilməsi, itkin düşənlərin axtarışı ilə bağlı müzakirələr aparıblar. Qeyd edək ki, bundan öncəki görüş Ermənistanın Ararat bölgəsinin Yerəsax icmasının bitki sərhəddə neytral zonada baş tutub. Görüş zamanı girov və əsirlərin mübadiləsi, eləcə də itkin düşənlərin axtarışı məsələsi müzakirə olunub. 3+3 formatı. Kreml bu ermənilərə deməlidir ki, regionalizm dövrümüzün tendensiyasıdır və Dağlıq Qarabağ kimi regional əhəmiyyətə malik heç bir münaqişə regional səylər olmadan hər tərəfli həll edilə bilməz. Bu sözləri Axarazı açıqlamasında Amerikalı mütəxəssis Andrew Karipku deyib. Onun sözlərinə görə bu məqsədlə Azərbaycan, Rusiya, Ermənistan və Türkiyə, İran, Gürcistan 3+3 prinsipi xüsusilə münaqişədən sonrakı regional ssenarinin formalaşmasında çox təsir ola bilər. Naxçıvan dəhlizi münaqişənin son həllinə görə misilsiz bir inkişaf və inteqrasiya imkanları təmin edərək bölgənin coğrafi iqtisadi potensialında inqilab edəcək. Buna görə Ermənistanın ATK-sə hörmət etməsini və məsələnin hər tərəfli həll olmasını təmin etmək üçün birlikdə çalışmaq hər bir regional tərəfin maraqlarına cavab verir. Hər iki tərəf üçün qazanclı ola biləcək bu ssenarini pozan yeganə əngəl İrəvandakı ultramilliyyətçilərdir və bütün regional tərəfdaşlar, xüsusən də Moskva onlara deməlidir ki, gələcək problemləri qızışdırmaq tamamilə qəbul edilməzdir, deyə o bildirib. Ermənistanın müharibədəki itkilərinin sayı artır. Ermənilərin Zəngilan rayonu istiqamətində apardığı araşdırmalar zamanı bu ölkənin daha 14 hərbi qulluqçunun meydi tapılıb. Nokomet Sputnik Armeniyaya istinadan xəbər verir ki, itkin erməni əsgərlərinin axtarışları bugün Hadrut, Cəbrail, Qubadlı və Zəngilan rayonları istiqamətlərində davam etdiriləcək. Xüsusən Hadrutda iki axtarış qrupu fəaliyyət göstərəcək. Onlardan biri meyitləri, digəri gizlənən erməniləri axtaracaq. Bununla da Qarabağda meyidləri aşkarlanan ermənilərin sayı 1211 nəfərə çatıb. Əliyev, İrəvana qarşı məhkəmə proseslərinə başlayacağıq. Hesab edirəm ki, prokurorluq orqanlarının əməkdaşları həm Ermənistan Silahlı Birləşmələri, həm də erməni muzluları tərəfindən törədilən bütün cinayətlərə dair ilkin sübutları keyfiyyətli, beynəlxalq standartlara uyğun olaraq topladıblar. Axaraz xəbər verir ki, bunu Azərbaycanın baş prokuroru Kamran Əliyev Real TV-yə müsahibəsində deyib.
O qeyd edib ki, prokurorluq orqanlarının bu sahədə istiqaməti və fəaliyyəti davam edir. Çalışacağıq ki, erməni hərbi birləşmələri tərəfindən törədilən cinayətlərin bütün əldə olunan sübutları beynəlxalq müstəviyə qaldırılsın. Biz beynəlxalq məhkəmələrə öz kəsişmələrimizi Ermənistan dövlətinə, Ermənistanın vəzifəli şəxslərinə, bu ölkənin konkret dövlət qurumlarına qarşı məhkəmə proseslərinə başlayacağıq. Ümid edirəm ki, biz orada uğurlar əldə edəcəyimiz üçün kifayət qədər sübutlarımız da mövcuddur. Bağ görüşü. Putinin məqsədi budur. Mikhailov. Bu gün Rusiya, Azərbaycan prezidentləri və Ermənistanın baş nazirinin iştirakı ilə Moskvada keçiriləcək danışıqlar Qarabağ münaqişəsinin yekun həlli və gələcəkdə regionun sülh və rifahı əldə edilməsinin ilk əlamətidir. Bu sözləri Axaraz açıqlamasında beynəlxalq münaqişələr üzrə Rusiyalı ekspert Yevgeniy Mikhailov bildirib. Fikrimcə istənilən danışıqlar heç nə etməməklə müqayisədə daha yaxşıdır. Lakin burada da bu və digər yığılmış problemlərin qəti qərarları həllinə tələsmək lazım deyil. Güman edirəm ki, ilk növbədə kənara çıxılması mümkün olmayan əsas parametrlər qurulmalıdır. Yəni, ölkə liderləri tərəfindən razı salacaq sülh müqaviləsinin gələcəyin aksentlərini təsdiq etməlidir. Mikhailov qeyd edib. Onun sözlərinə görə belə bir görüş sayəsində rəsmi Moskva hərbi əməliyyatların dayandırılmasına dair bir müqavilənin imzalanmasına tövbə verən və sülh məramları bölgəyə gətirən bir ölkə olaraq nizamlanmada lider rolunu qoruyur. Fikrimcə, Rusiya bölgədəki təsirin artdığını görməkdə maraqlıdır. Eyni zamanda Kreml dərk etməlidir ki, maraqların tam bir konsensusu üçün bölgənin inkişafında birbaşa maraqı olan ölkələrin Türkiyə və İranın fikirlərinə nəzər almaq lazımdır. Rusiya prezidenti Vladimir Putin təcrübəli liderdir. O, hazırda Ermənistanın kifayət qədər zəif olduğunu və bölgəyə xaos sürməkdə maraqlı olan qüvvələrin təsirinə məruz qaldığı üçün regionda çox təhlükəli olduğunu başa düşərək mövcud danışıqlarda tələsik nəticələrə yol verməyəcək. Sabahın hava proqnozu. Yanvarın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, bəzi yerlərdə çiskin yağış yağacağı gözlənilir. Şimal-şərq küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Milli Hidrometeorologiya Xidmətindən Pravdaza verilən məlumata görə, havanın temperaturu Abşeron yarımadasında gecə 2-5, gündüz 7-9 dərəcə isti, Bakıda gecə 2-4, gündüz 7-9 dərəcə isti olacaq. Yanvarın 12-sində Azərbaycanın bəzi rayonlarında yağış, dağlıq ərazilərdə qar yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 0-5, gündüz 8-13 dərəcə isti, dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, yanvarın 12-sində Bakıda və Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteorhəssas insanlar üçün əsasən əlverişlidir. Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Hələ bu bal Lerik və Astara dağlarının məhsuludursa, təbiiliyinə şübhəniz olmasın. Vaxt itirməyə belə dəyməz. Elə indi sifariş edin. Çatdırılma pulsuzdur. 3 kg bal alana 1 kg hədiyyə.